Azəripək MMC bu il dayanmadan fəaliyyət göstərə biləcək. Buna səbəb bu il baramanın gözlənilənən daha çox olmasıdır. Belə ki, ötən il 514 ton yaş barama istehsal edilmişdi. Bu il isə yaş baramanın çox daha yüksək olacağı gözlənilir. Bunun üçün 20 min qutu tut ipək qurdu kümçülərə paylanılıb. Hazırda barama tədarükü bütün sürəti ilə davam edir. Azərbaycanın müxtəlif bölgələrindən gətirilən baramalar burada ən müasir avadanlıqlar vasitəsilə boğularaq sərilməyə göndərilir. Azəripək MMC-nin mütəxəssisləri 38 rayona səfər edərək yerlərdə barama qəbul edir və müəssisəyə gətirir. Qəbul edilmiş baramanın vaxtında və keyfiyyətli istehsalı üçün Azəripək MMC-də yeni avadanlıqlarda quraşdırılıb. 10 tonluq yeni qazan quraşdırılaraq istifadəyə verilmiş, 2 ədəd Çin Xalq Respublikasından gətirilmiş barama boğan avadanlıq quraşdırılaraq istifadəyə verilmiş. Hal-hazırda deməli, barama tədarükü davam etdirilir. Bugünkü günə Respublikamızda 580 ton yaş barama istehsal edilmiş, mütəxəssislər tərəfindən itkisiz müəssisəyə gətirilmiş, boğularaq tərəzələrə yığılmışdır. Tədarükün axsamaması üçün Azəripək MMC gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Həmçinin bu il qəbul edilən baramanın əvvəlki illərlə müqayisədə daha keyfiyyətli olduğu bildirilir. Rayonlarda hal-hazırda barama var. Proqnozu da əvvəldən demək mümkündür. Amma 800 ton yaş barama planlaşdırılmışdır. Nazirlər Kabinetinin qərarına əsasən bir növ barama, növlü barama bıraq və qaraçıxar barama qəbul edilir. Növlü barama dövlət tərəfindən deməli 9 manat qiymət müəyyənləşdirilmişdir. Onun 4 manatını Azəripək MMC ödəyir. 5 manatını isə subsidiya kimi dövlət tərəfindən ödənilir. Kümçülər də bu il daha məhsuldar və keyfiyyətli məhsul əldə etdiklərini deyirlər. Ancaq bununla belə yem bazasının yaxşılaşdırılmasına ehtiyac olduğunu bildirirlər. Bu il mən bir qutu qurd götürdüm. Məhsuldarlıq da yaxşı oldu, toxum da yaxşı oldu. 64 kilo 600 barama gətirmişəm. Şəkirağın böyük dəhnə kəndindən. Toxmaçar çox olsa bağlarımız daha yaxşı olar. Ümumilikdə isə barama istehsalının artımı üçün görülən işlərin gözlənilənən daha yüksək olduğunu demək olar. Buna səbəb qoyulan hədəflərin üzərinə çıxmasıdır. Gələn il üçün isə bu rəqəmin daha da artırılması nəzərdə tutulub. Pərvanə Mustafayeva, Məmməd Məmmədov, Raqif Cəfərov, Şəki.